sosial şəbəkədə gördüm. Aldığı təhsilin məmləkətdə bir işə yaramadığından bəhs edərkən, özüm daxil çox insanın ürəyindən xəbər verirdi. Sonra TEDx-də ədalət axtarışlarını dinlədim dəyişən tezliklərdə. Müharibə və onun yan təsirlərindən danışırdı. Üçüncü qarşılaşmamız isə tamamilə təsadüf deyim. Amerikaya köçəndən sonra qatıldığım ilk tədbirdə tanış olduq. Bu dəfə Tamara ilə birlikdə Azərbaycandakı siyasi əsirlərin ailələrinə yardım kampaniyası keçirirdilər. Ailələrə maddi dəstək, məhbəsdəkilərə isə mənəvi dəstək üçün məktub. Əslində, Amerika gündəliyi üçün ilk çəkilişi də onunla etmişdik. İlk qəhrəmanımızdır anlayacağınız. Tanış olun, Berkeley hüquq məzunu və hazırda Virginia Fairfax-də yerləşən İsmail Şaxtaxtinskinin hüquq bürosunda çalışan Aynur Cəfər. Qarabağdan Bakı Dövlət Universitetinə, İnsan Hüquqları Müdafiəsindən müəllimi İntiqam Əliyevə, Amerikadakı təhsilindən indiki fəaliyyətinə qədər elədiyimiz söhbətdən parçalar var gündəlikdə bu dəfə. Müharibə elə bir şeydir ki, elə bir fenomendir ki, onu unuda bilmirsiniz. Çalışırsınız ki, gündəlik o normal həyatınızı imitasiya edəsiniz. O da təbii ki, mümkün olmur. Çox melanxolik xatirələrdir Ağdamla bağlı və hətta insan yaşa dolduqca sanki o biraz çəkir səni, o Qarabağ daha çox görmək istəyirəm. İlk gün, ilk dərs mən Bakı Dövlət Universitetində hüquqşünaslıqla bağlı bütün fikirlərim alt-üst oldu. Rüşvətxorluq Bakı Dövlət Universitetində bu qədər idi. Çox az barmaqla saya biləcəyim müəllimlərim var ki, mən onları boş xatırlayıram. Həyatımın dönüş nöqtəsi məhz hüquq maarifçiliyi cəmiyyətində təlimə getməyim və İntiqam Əliyevlə görüşməyim oldu. Amerikaya gəlməmişdən 5 gün qabaq İntiqam mənim həbs olundu və mən bütün günü ağlayırdım. Stalin repressiyalarını xatırladırdı, mənim həbsə Amerikadan məktub göndərməyim, həbsdən onun mənə cavab yazmaqları. Bizim bu qədər haqqımızı uğurlayan insanlar, bizi ölkədən didərgin salan insanlar, yaxınlarımıza, əzizlərimizə, sevdiyimiz insanlara, səsini çıxardana, ədalətdən danışana, həbsə atana, azadlığını uğurlayan insanların ən az fərdi şəkildə bir gün necəsə bunun əvəzini ödəyəcəyinə inanıram. Sərhədlərə inanmıram. Milliyyətçilikdir, patriotizmdir. Mən belə şeylərə inanmıram. Çünki bu insanları idarə etmək üçün kəşf edilən siyasi fenomenlərdir məncə. Bir millət olaraq kimlik, məncə bir kimlik problemimiz var ki, düşünürük, türk müyük, kimik, nəyik. Bu çoxlu komplekslər yaradır. Məncə biz elə azərbaycanlı olmağa davam edək. Azərbaycan hökuməti məhz siyasi görüşlərimin fərqliyinə görə mənə təqaüd verməkdən imtina elədi. Börklü mənim əlimdən tutdu, mənə təqaüd verdilər və mənim məktəbi qutara bilməyimi məhz Börklü Universitetinin dəstəyi oldu. Amerika deyəndə mənim ağlıma gələn bir dənə söz varsa, o da azadlıqdır və mən bunu çox sevirəm. Və xüsusilə bu son olan hadisələr, seçki kampaniyası, seçilmiş prezident, o prezidentin seçildikdən sonra başa düşməyi ki, bura Rusiya deyil, hakimiyyətlərin bölgüsü var, məhkəmə var, kongres var, prezident at oynada bilməz və cəzasızlıq yoxdur. Çox şanslıyam ki, belə bir burada hüquq oxumuş birisi olaraq bunları təcrübə eləyə bildim. Azərbaycandakı hadisələri izləyirəm, məsələn, siyasi məhbusların işi ilə bağlı çalışırıq ki, hansısa işləri görək.